Pirşağı qəsəbəsi Əjdər Məlikov küçəsidir. İndi mən sizə qəsəbəmizin problemlərindən danışacağam. Deməli, bir neçə müddət əvvəl gətirib qəsəbəmizdə yolların kənarına belə daşlar yığdılar. Görürsünüz. Bura Hüseynbala Əliyev küçəsidir. Vəziyyəti görürsünüz. Yolu necə darlaşdırıblar? Şahidsiz. Əvvəllər bu daşlar yox idi və yol çox geniş idi. Haradasa bir aya yaxındır ki, yolların qırağına belə daş düzülüb. Güyə səki salacaqlar. Bu enliyində səki kimə lazımdır? Diqqətlə nəzər yetirin.